Amerika Muğam Cəmiyyətinin prezidenti Jeffrey Verbak ifası ilə zövqünü oxşayanları bugün Rəşid Behbudov adına mahnı teatrında bir araya gətirdi. Konsertin başlamasına sayılı dəqiqələr qalmışdı. Azərbaycan muğamına özünə məxsus ruh qatan musiqiçi konsertdən öncə təəssüratlarını eksklüziv olaraq Azərtajla bölüşdü. 50 il bundan qabaq birinci dəfə kamança mənim əlində deyil. Birinci dərs. 6 aydan sonra dostlarım mənə dedi ki, çox maraqlı musiqi çalırsınız, bizə gəl. Yəni, University of Los Angeles, California, UCLA. Onlar beynəlxalq tələb mərkəzdədir. Orada ifa edilmişəm. Yavaş-yavaş öyrəndim ki, bu çox, çox gözəl proqramdır. İnkişaf oldu, həm də biraz yaxşı çaldım, həm də mən örgəşdim necə danışmağa adamlar qabağında, dəqiqləşdirmək. Ona görə bu xüsusi proqram yaratmışam ki, ilk dəfə qulaqsanlar necə başa düşəcəklər sizin muğaminiz? Çox mürəkkəb musiqi, çox dərindir, biraz müəmməli, biraz möcüzə kimi biz üçün, yəni çox maraqlıdır. Başlayıram sadə cümlə, çox sadə, ümumiyyətli prinsip, necə muğam strukturu olur. Ondan sonra yavaş-yavaş mürəkkəbləşdirirəm. Artıq zalda boş yerlər qalmamışdı. Qeyd edək ki, Diasporunun İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə baş tutan tədbir Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunub.